Hocalı soygırımına göre hiç kim onları mesulete celp etmiyor. Biz özümüz onları mesulete celp edeceğiz. Biz özümüz onların cezasını vereceğiz. Ermeni uydurmalarını mahvet. Onları yerine otur. Onlar bizim kabağımızda diş çöküp. Hərbi cinayetkarlar, Xocalı qatilləri sizi məhv eləmiş. Azərbaycan əskəri, Azərbaycan zabiti sizi məhv eləmiş. Əcəb deyil. Çıxardın atın eşiyə dəmir dümürləri. Sizi biz məqlub eləmişik. Paşinyan heç kimdir. Sizi, Kaçıran və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məqlub eləmişik. Sizin ordunuzu məhv eləmişik.